3 sot yarım torpaq sahəsində kupçalı, əşyalı 4 otaq həyət evi satılır. 6 qarajlı, aşağıda əlavə yardımçı otaqları da var, hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Həyətə girişdə bura belə bir qarajı, qaraj qapısı da jalüz qapıdır. Yerləşmə yeri Sabunçu rayon, Məşdağı qəsəbəsidir. Satış zamanında əşyalar evdə qalacaq və həyətdə belə bir besetkası da var. Bütün ev kamera sistemi ilə təchiz olunub. Həyət üçün sanitar qovşağı da var. Sənəd də paket kupçadır. Qiymət 125 min manat. Daxil olaq evə. Bura evin dəhlizi, tavan hündürlüyü 3,20-dir. Sənəd də kupçadır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sol tərəfdə isə qonaq otağı. Qiymət 125 min manat, sənədi kupçadır. Yerləşmə yeri Sabunçu rayon Məşdağ qəsəbəsidir. Satış zamanında əşyalar evdə qalacaq.